Tarixi qədim İpək yolu dövrünə gedib çıxan Azərbaycan Çin münasibətləri müasir dövrümüzdə ölkəmiz müstəqilliyini bərpa etdikdən sonra yeni mərhələyə qədəm qoyub. Ötən dövrdə iki ölkə arasında bütün sahələrdə səmərəli əməkdaşlıq əlaqələri qurulub. Bu əməkdaşlıq iki ölkə arasında diplomatik münasibətlərin qurulmasının 30-cu il dönümünü qeyd etdiyimiz 2022-ci ildə də öz inkişaf dinamikasını qoruyub. BMT Təhlükəsizlik Şurasının daimi üzvü, iqtisadiyyatın həcminə görə dünyada ikinci dövlət olan Çinlə münasibətlərin inkişafı Prezident İlham Əliyevin daim diqqətində olub. Dövlətimizin başçısının Çinə səfərləri zamanı keçirdiyi görüşlər, imzalanmış sənədlər sayəsində iki ölkə arasında qarşılıqlı siyasi etimad təmin edilib. Müxtəlif sahələrdə faydalı əməkdaşlıq əlaqələri qurulub. Azərbaycan-Çin münasibətləri dövlət başçılarının da dediyi kimi strateji tərəfdaşlıq xarakteri daşıyır. Bu əlaqələr dostluq və qarşılıqlı etimada əsaslanır və yüksək inkişaf dinamikası ilə seçilir. Rəsmi Pekinin Cənubi Qafqazın lider dövləti olan Azərbaycan ilə siyasi, iqtisadi, mədəni əlaqələri necə böyük önəm verdiyini Çin Xalq Respublikasının sədri Si Jinpingin Azərbaycan prezidenti İlham Əliyev ilə vaxtaşırı keçirilən görüşlərində, telefon danışıqlarında, məktublarında qeyd etdiyi fikirlərə nəzər salmaqla müəyyənləşdirmək olar. Məsələn, Si Jinping Prezident İlham Əliyevin doğum günü münasibəti ilə dövlətimizin başçısına ünvanladığı təbrikində son illər Çin-Azərbaycan münasibətlərinin sabit inkişaf etdiyini vurğulayıb. Çin lideri sentyabr ayında Səmərqəddə Şanxay Əməkdaşlıq Təşkilatının samiti çərçivəsində Azərbaycan prezidenti ilə görüşünün uğurlu keçdiyini bildirərək, həmin görüşdə ikitərəfli münasibətlərin inkişafına, beynəlxalq arenada qarşılıqlı fəaliyyətin möhkəmlənməsinə dair mühüm razılaşmalar əldə edildiyini vurğulayıb. Si Jinping Çin-Azərbaycan münasibətlərinin inkişafına böyük əhəmiyyət verdiyini, dostluq və əməkdaşlıq münasibətlərinin davamlı, uzunmüddətli inkişafı üçün Prezident İlham Əliyev ilə birlikdə çalışmağa hazır olduğunu bir daha bəyan edib. İki ölkə arasında münasibətlərin inkişafında dövlət başçılarının dostluq münasibətlərinin, sıx dialoqunun böyük rol oynadığını vurğulayan Çin və Qlobalaşma Mərkəzinin prezidenti Wang Huiyao Səmərqənd görüşünü əlamətlər hadisə kimi dəyərləndirir. So it's great that the two leaders has met and Hər iki liderin məlum səbəblərə görə davam edən fasilədən sonra üzbəüz görüşü böyük əhəmiyyət daşıyırdı. Düşünürəm ki, iki ölkə arasında çox yaxşı münasibətlər qurulub və bu münasibətlərin inkişafı ilə bağlı tərəflərdə xoş niyyət var. Ümid edirəm ki, Səmərqənddəki yüksək səviyyəli görüşdən sonra Azərbaycan-Çin münasibətlərində inkişaf davam edəcək. Çin Xalq Respublikasının sədri Si Jinpingin COVID-19 pandemiyası dövründə xaricə ilk səfəri və xaricdə keçirdiyi ilk görüşlər olduğunu nəzərə alsaq, bu zaman Şanxay Əməkdaşlıq Təşkilatının samiti çərçivəsində keçirilən görüşlərin o cümlədən Azərbaycan prezidenti ilə görüşün əhəmiyyətini başa düşə bilərik. Hesab edirəm ki, bu görüşlərin müsbət təsiri olacaq. İki ölkə arasında siyasi etimad müxtəlif sahələrdə, xüsusən də iqtisadi-ticari müstəvidə əlaqələrin genişlənməsinə imkan yaradıb. Ümumiyyətlə deyə bilərik ki, Azərbaycan-Çin münasibətlərində iqtisadi-ticari əməkdaşlıq xüsusi rol oynayır. Ölkələrimiz enerji, kənd təsərrüfatı, nəqliyyat, logistika, elektron ticarət, turizm, investisiya sahələrində uğurlu əməkdaşlıq edir. Çinin Cənubi Qafqaz ilə ticarət dövriyyəsinin böyük hissəsi məntiqli olaraq bölgənin lider ölkəsi Azərbaycanın payına düşür. Çində koronavirus pandemiyası ilə bağlı tətbiq olunan məhdudiyyətlər və bununla bağlı hal-hazırdakı mürəkkəb vəziyyətin mövcudluğuna baxmayaraq, cari ildə ölkələrimiz arasında iqtisadi münasibətlərdə müsbət dinamika davam etməkdədir. İnvestisiya, ticarət, nəqliyyat, tranzit və iqtisadiyyatın digər sahələrində tərəflər arasında qarşılıqlı faydalı əməkdaşlıq mövcuddur. Çin, Azərbaycanın 4-cü ən böyük ticarət tərəfdaşıdır. Cari ildə keçən ilə müqayisədə bir çox Çin şirkəti ölkəmizə səfər edərək investisiya və ticarət sahələrində əməkdaşlığın qurulması üçün imkanları araşdırmaqdadır. Çin şirkətlərinin Azərbaycanda, o cümlədən işğaldan azad edilmiş Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarında həyata keçirilən layihələrdə iştirak etmək marağı artır. Həmçinin Çin sərmayəsi ilə həyata keçirilən bir neçə layihənin icrası uğurla davam edir. Bundan başqa, gələn il içində daha iki ticarət evimizin açılışı nəzərdə tutulub. İki ölkə arasında nəqliyyat tranzit sahəsində əməkdaşlıq durmadan inkişaf edir. Azərbaycanın Çin ilə Avropa arasında mühüm tranzit dəhlizi rolunu oynamaqdadır. Transxəzər beynəlxalq nəqliyyat dəhlizi Çinin kəmər və yol təşəbbüsünün tərkib hissəsi kimi Çin-Avropa yükdaşmalarında önəmli marşrutlardan bir hesab olunur. Son zamanlar Çin daşıma şirkətləri tərəfindən orta dəhliz adlandırılan bu marşruta maraq kifayət qədər artmışdır və bunun nəticəsi olaraq cari ilin yanvar-avqust aylarında orta dəhlizdən keçən Çin-Avropa yük qatarlarının sayı illik müqayisədə 34%-lik artım göstərib.
il ərzində bu göstəricinin rekord səviyyəyə çatacağı da gözlənilir. Azərbaycan ilə Çin humanitar sahədə, o cümlədən elm, təhsil, mədəniyyət istiqamətlərində də sıx əməkdaşlıq edir. Bu əməkdaşlıq pandemiyanın yaratdığı çətinliklərə baxmayaraq 2022-ci ildə də uğurla davam edib. Bir sıra yeni layihələr icra olunub, birgə tədbirlər keçirilib. Mən bu xüsusda təhsil və elmə əlaqələri xüsusi olaraq vurgulamaq istərdim. Bildiyiniz kimi 2018-ci ildə Pekin Xarici Dillər Universitetinə bütün Çində ilk dəfə olaraq Azərbaycan dili ixtisası təşkil olunmuşdur və bu ixtisasa Ümumrespublika qəbul imtahanı vasitəsilə 9 tələbə qəbul olunmuşdur. Və 2022-ci ildə bu tələbələr Azərbaycan dili ixtisasını müvəffəqiyyətlə bitirmişlər və Azərbaycan üzrə tədqiqatlar aparmaq məqsədi ilə müvafiq universitetlərdə magistratura pilləsinə daxil olmuşlar. Digər bir nəzərə çarpacaq hadisə isə 2022-ci ilin mart ayında iki ölkənin müvafiq qurumları arasında klassik əsərlərin tərcüməsi və nəşri ilə bağlı imzalanan anlaşma memorandumunu göstərə bilərik. Bu memoranduma əsasən növbəti 5 ildə hər iki ölkənin 50 klassik əsəri qarşılıqlı olaraq tərcümə ediləcəkdir. Düşünürəm ki, Azərbaycan ədəbiyyatının dünyada xüsusilə Çində tanıdılması baxımından bu layihənin əhəmiyyəti olduqca böyükdür. Əgər növbəti 5 ildə biz bu 50 əsərin böyük bir hissəsini tərcümə etsək, Çində Azərbaycan ədəbiyyatı ilə bağlı olan məlumat boşluğunun aradan qaldırılmasına xidmət edərik, eyni zamanda ədəbi əlaqələrin inkişafına böyük bir töhfə vermiş olarıq. Bundan başqa Çin ilə Azərbaycan arasında ötən ildə universitetlər arası əlaqələr də inkişaf etmişdir. Müxtəlif universitetlər arasında anlaşma memorandumları imzalanmış və Çinin təşəbbüsü ilə yaradılan müxtəlif təşkilatlara universitetlər üzv olmuşlar və həmin o təşkilatlar çərçivəsində də, beynəlxalq təşkilatlar çərçivəsində də universitetlər, Çin universitetləri, Azərbaycan universitetləri, Çin universitetləri ilə əməkdaşlıq etməkdədirlər. Beləliklə, iki ölkənin potensialını nəzərə alaq deyə bilərik ki, Azərbaycan-Çin münasibətləri qarşıdakı illərdə də öz inkişaf dinamikasını qoruyacaq. Dövlət başçıları İlham Əliyevin və Si Jinpingin ölkələrimizin münasibətlərinin inkişafı ilə bağlı niyyətlərini nəzərə alsaq, Azərbaycan-Çin münasibətlərinin inkişafı ilə bağlı daha optimist düşünə bilərik.